Bal ağrısının təbiətdə nə qədər rolu var bilirsiniz? Bal ağrısı ozlanmanın 80-85% aparır entomofil üçün. Bal ağrısı olmasa həyat 4 ildən 10 ilə qədər. Bal ağrısının onunla bağlı bir araştırma üçün həm də gəldik. Buranın potensialını öyrənmək, bitki örtüyünü öyrənmək üçün. Eyni zamanda fikirləşdik ki, bəs əhvalara bal hədiyyəsi də gətirək. Bir dənə elan vermişdi Şahin müəllim. Bax, Azərbaycan bütün bölgələrindən, Şəkidən, Astaradan, bütün bölgələrimizə gəliblər. Özləri qatarla gəlmişdilər oradan. Biz gəlirdik, gördük, gözləyirdik. Yəni bu vətənpərvərlik. Bu sizin Azərbaycan xalqının bir parça torpağının, bir damla o işğaldan azad edilmiş torpağına olan münasibətini göstərir ki, bunun da timsalında həmin o 20% torpaq durur ki, inşallah o da azad olunarsa siz bu münasibəti göstərərsiniz. İnşallah. Bizim xüsusi layihəmiz hazırlanır. Layihənin adı Cocuq Mərcanından Şuşaya qədərdir. Biz ilkin olaraq bu kənddə arıçılığı bərpa edəcək və bundan sonra işğaldan azad olduqca Şuşaya qədər arıçılığı bərpa edəmək üçün proqram layihə hazırdır. İlkin buradan başlayır. İnşallah. Biz çox sevinirik ki, torpağa ayağımızı basmışıq, azad olmuş torpağa. Ümid edirik ki, biz Şuşaya da ayağımızı basmışıq. Allah, Allah, Allah. Sağ olun, sağ olun.